Əsrarəngiz Şuşa şəhərinin əsasını Qarabağlı Pənahxan Cavanşir qoymuşdur. Pənahxan 1750-ci ildə Qarabağın ən səfalı güşəsində üç tərəfdən sıldırım qayalarla əhatə olunmuş dağ yaylasında yeni qalanın bünövrəsini qoyur. O, Təbriz, Ərdəbil və başqa şəhərlərdən məşhur ustalar gətirərək qala hasarının içərisində yeni binalar və özü üçün saray tikdirir. Qalanın İravan və Gəncə adlı iki möhkəm qapısı var idi. Pənahxan Qarabağın Seyidli, Çuxur Məhəllə, Köçərli, Saatlı, Merdinli, Qurdlar, Culfalar və başqa kəndlərindən əhalinin bir hissəsini qalaya topladı. Yerli əhali yeni salınmış şəhəri Pənahxanın şərəfinə Pənahabad adlandırır. Şiş uclu dağlar əhatəsində yerləşən Pənahabad əvvəllər Şişə, sonralar isə Şuşa adlandırılmağa başlandı. Bu qalaya hücum edən Məhəmməd Həsən Xan Qacar, Fətəli Xan Əfşar, Ağaməhəmməd Şah Qacar onu ala bilməmişdilər. Sovet hakimiyyəti dövründə Şuşa şəhərinin inzibati statusu bir neçə dəfə dəyişikliyə məruz qalmışdı. 1921-ci ildə Şuşa yeni yaradılmış Dağlıq Qarabağ Muxtar Vilayətinin mərkəzi kimi müəyyənləşdirildi. Lakin bu qərar 1923-cü ildə dəyişdirilərək vilayətin mərkəzi Xankəndi seçildi. Ermənilər Azərbaycana qarşı hazırladıqları planları Şuşadan həyata keçirməyin heç də asan olmayacağını başa düşüb bu qərarın həyata keçirilməsinə nail olmuşdular. 1923-cü ildə Şuşa Dağlıq Qarabağ Muxtar Vilayətinə daxil edildi. Bununla da Şuşa 170 ildən artıq yerinə yetirdiyi statusdan, bütün Qarabağın mərkəzi statusundan məhrum edildi. Şuşanın ərazisi dağlıqdır. Ən yüksək zirvəsi Böyük Kirs dağıdır. Şuşa üzlük daşı yatağı, Şırlan və Turş su mineral su yataqları, 50 hektar ərazini əhatə edən zəngin və nadir bitki örtüyünə malik, Daşaltı Dövlət Təbiət Yasaqlığı erməni separatçıları tərəfindən istismar edilir. Şuşa şəhərində cənubdan dəniz səviyyəsindən 1365 metr hündürlükdə yerləşən, uzunluğu 114 metr, həng daşları Triton əsrinə aid olan Xan mağarası isə dağıdılıb. Şuşa havasının tərkibi, təmizliyi, saflığı və müalicə əhəmiyyəti baxımından kurort şəhəridir. Bu baxımdan nəinki Azərbaycanda. Onun hüdudlarından kənarda da Şuşa öz səfalı yerləri, istirahət güşələrinə görə məşhur idi. Turş su yaylaqları, Səkili bulağı, İsa bulağı, Şəmilin bulağı, əfsanəvi Cıdır düzü yerli cəmaatın və oraya təşrif buyuran qonaqların ən sevimli yeri idi. Turş su istirahət və müalicə zonası kimi tanınırdı. 1977-ci ilin avqust ayında Azərbaycan SSR Nazirlər Soveti onun təşəbbüsü ilə Şuşa şəhərinin tarixi hissəsini tarixi memarlıq qorğu elan etmək haqqında qərar qəbul etdi. Şəhərin sosial-iqtisadi və mədəni həyatının dirçəlməsi üçün də xeyli iş görüldü. Bütün Azərbaycanda tar, kamança, ud, nağara və s. musiqi alətləri istehsal edən yeganə şərq milli musiqi alətləri fabriki istifadəyə verildi. Müstəqil Azərbaycanın memarı olan Heydər Əliyevin vaxtı ilə Abdələr şəhəri adlandırdığı Şuşada 350 hektarlıq qoruq zonasında 300 tarixi abidə, 550 qədim yaşayış binası, 870 metr uzunluğunda bərpa olunmuş qala divarları vardı. Tarixi abidələrdən 23-ü Respublika və Dünya miqyaslı abidələrə aid idi. Şuşada milli abidələrin çoxluğu, onların rəngərənglik baxımından fərqlənməsi, haqlı olaraq şəhərin mədəniyyətimizin ən zəngin beşiyi adlandırılmasına səbəb olmuşdur. Bu abidələrin çoxu 18-19-cu əsrlərə aiddir. Şuşada hər bir ev, küçə, möhtəşəm qala divarları, məscidlər, qədqamətli minarələr, əzəmətli qəsrlərin qalıqları keçmişimizdən xəbər verir. İşğaldan qabaq Şuşada Dövlət Dram Teatrı, Dövlət Qarabağ Tarixi və Şuşa şəhərinin tarixi muzeyləri, Üzeyir Hacıbəyovun, Bülbülün, Mir Möhsün Nəvvabın xatirə muzeyləri, Azərbaycan Xalçası Dövlət Muzeyinin filialı, Dövlət Rəsm Qalareyası, 4 Texnikum, 2 İnstitut filialı, Orta və Orta İxtisas Musiqi Məktəbləri, kitabxanalar fəaliyyət göstərirdi. ...1992-ci il may ayının 8-də Şuşa rayonu erməni silahlı qüvvələri tərəfindən işğal edildi. Şuşanın işğalı zamanı 200 nəfər şəhid olmuş, 150 nəfər əlil olmuş, 552 körpə yetim qalmış, 22 minə yaxın insan qaçqın düşmüş,
300 tarixi abidə, 2 sanatoriya, görkəmli sənət adamlarının ev muzeyləri, 70 yerlik turist bazası, 1200 yerlik internat və s. dağıdılmışdır.